Ulduzumuz Balali. Və sizcə Pərviz? Mənim fikrimcə mənim üçün meyxana ulduzu Namiq Qaraçuxurlu. Siz zarafatla dediniz onu, yoxsa həqiqi ciddi yanaşdınız? Yox, ulduz bir adamın parlamağıdırsa, Bəli. Balali parlamır ki. Kərimin Namiq sözündə Qaraçuxurlu həqiqət var. 2006-cı Razıyam. ildən artıq meyxanadan Hə, aktiv uzaqlaşıb. meyxana Ona deyən görə kimi meyxana Balali. deyəndə Namiq Qaraçuxurlunu təqdim eləmir. Yəni Onda Namiq durun Qaraçuxurlu gəlin bura. Dəyərli izləyicilər, bildiyiniz kimi Miray balamızı bir neçə aydır ulserativ kolit xəstəliyindən müalicə elətdiririk. Bağırsağındakı sancılar təbii ki dözülməzdir. Məcbur olub paylaşırıq. Halımızdan anlayıb dəstək olan, dua edən hər kəsə təşəkkür edirəm. Ümid edirəm ki, bizi başa düşəcəksiniz, dəstəyinizi əsirgəməyəcəksiniz. Allah heç kimə bizim kimi çarəsizlik nəsib eləməsin. Kömək olan, olmayan hər kəsə ancaq xoşbəxtlik arzu edirəm. Biz də təbii ki, balamızı xilas eləmək istəyirik. Ona görə sizdən maksimum şəkildə dəstək olmağı rica edirəm. Ümid edirəm ki, harayımıza səs verəcəksiniz, dəstək olacaqsınız, dua edəcəksiniz. Öncədən hər birinizə təşəkkür edirəm.